Salam əziz dostlar, xoş gördük sizləri gözəl bir gündə. Xırdalanda Təzə Bazara Grand Market'ə yaxın bir məsafədə, əsas yol çox yaxın bir məsafədə 4 mərtəbəli apartman tipli binanın 1-ci mərtəbəsində gözəl təmirli mənzilimiz çıxıb. Sanitar qovşaq da tam təchizat olunub, işlək vəziyyətdədir. Sağda bax belə bir yataq otağımız var. Birdən ikiyə düzəlib. Bura giriş qapısıdır. Bir otaqdan iki otağa pirdelko olunub. Kombisi var, mətbəx mebili var. Hazır kombisi də işlək vəziyyətdədir. Yaşayış üçün tam uyğun bir evdir. Yəni qiyməti olduqca münasibdir. Əlimyandı qiymətə satılır. Yəni bu qiymətə Xırdalanda iki otaq mənzil yoxdur. Yəni çox dəyərindən çox aşağı qiymətə satılır. Yerləşmə yeri də çox əla bir yerdədir. Burada qonaq otağıdır. Qonaq otağı da tam təmirlidir, gördüyünüz kimi yer laminat divarlarda aboy hər bir şey yüksək səviyyədə, pəncərələrdə dəmir barmaqlıqlar takılıb. Evin də ölçüləri qiymətinə görə kifayət qədər ölçüsüdədir. 48 kvadratdır. Qiyməti 25.500 manat. Real alcının yerində endirim ediləcək. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.